Targovuda təcili 70 min endirim olunan mənzil. Targovuda elə mənzillər var ki, insanlar onu təkcə yaşamaq üçün yox, pul qazanmaq üçün alır. Bu mənzil də onlardan biridir. Hazırda Bakının ən prestijli və canlı küçələrindən biri olan Targovunun mərkəzindəyik. Şarma restoranının yanında yerləşən bu bina şəhərin tam ürəyində yerləşir. Təqdim etdiyim mənzil 3-cü mərtəbədə yerləşir. Ümumi sahəsi 157 kvadrat metrdir və 5 otaqdan ibarətdir. Ən maraqlı tərəfi isə odur ki, bu mənzil hal-hazırda aylıq 3000 manat icarədədir və yeni sahibi üçün hazır gəlir gətirən bir investisiya hesab olunur. Klassik üslubda təmir olunmuş bu mənzil tam əşyalı şəkildə satılır. Dizaynında həm klassik elementlər, həm də müasir toxunuşlar istifadə olunub. Evin ən diqqət çəkən hissələrindən biri isə bu geniş qonaq otağıdır. Burada klassik kamin, zərif çılçıraq və xüsusi dizayn edilmiş aksent var, otağa tam fərqli atmosfer verir. Ümumilikdə mənzildə 5 otaq mövcuddur. Yataq otaqları geniş və işıqlıdır. Hər biri rahat yaşayış üçün düşünülmüş planlaşdırmaya malikdir. Mətbəx hissəsi də tam təchiz olunub və gündəlik istifadə üçün lazım olan bütün avadanlıqlarla təmin edilib. Mənzilin digər üstünlüklərindən biri də 3 hamam otağının olmasıdır. Biri master yataq otağının daxilində, digər ikisi isə holda yerləşir. Targovu kimi lokasiyada bu ölçüdə və bu planlaşdırma mənzillər həm yaşayış, həm də yüksək gəlirli icarə üçün çox nadir təkliflərdən hesab olunur. Üstəlik mənzilə təcili satış səbəbi ilə 70 min manat endirim olunub və hal-hazırda 550 min manata təklif olunur. Əgər siz də Targovun mərkəzində həm prestijli yaşayış, həm də stabil gəlir gətirən əmlak axtarırsınızsa, bu çox yaxşı seçimdir. Mənimlə elə indi əlaqə saxla.